daha bir ana oğlunu çiğnində son mənzilə yola salıb. Big Az son xəbəraza istinadən xəbər verir ki, izləyicilər ağır mənzərənin qarşısında paylaşma, nə yazacaqları barədə tərəddüd etdiklərini bildiriblər. Onlar oğlunun dərdinə dözməsi üçün anaya səbir diləyiblər. Qeyd edək ki, yayılan videonun sonunda şəhid Novru Sakverdiyevin canavar kimi yiğit dediği görüntülər də yer alıb. Allah rəhmət eləsin.